Yeni ilə saylı günlər qalıb. Bu da o deməkdir ki, artıq bayram hazırlıqları başlayıb. Bu səbəbdən də paytaxtımızın bazarlarından birindəyik. Bəs görək, qiymətlər necədir? Salam, əleyküm. Əleyküm, salam xanım. Adınız necə oldu? Adım Cavad. Qiymətlər necədir? Qiymətlər çox ucuz və sərfəlidir. 2 manatdır. Alma var 1 manata, nar var 1.50-yə, 1-ə var, banan var 2 manata. Qiymətlər normaldır. Soğan belə 3 kilo 2 manat, 60 qəpik. Kartoflarımız var, gədəbəy kartofu 50 qəpik, 60 qəpik. Belə belarusumuz var, 3 kilo 2 manat, 70 qəpik. Yəni hər növdə kartoşkalarımız, soğanlarımız var. Artım var, yoxsa əvvəldən belə idi? Yox, artım deyəndə belə normaldır, qaydasında da hər şey. Artım bir dənə xaricdən gəlir, yəni öz yerli məhsullarımız da var. Yəni normal qiymətə də satışımız gedir. Bazarda məhsulların qiymətləri də digər satış obyektlərinə nisbətən daha ucuz idi. Məsələn, pomidor 50 qəpik, xiyar 2 manat, kök 50 qəpik, nar 1 manat 50 qəpiklə 2 manat 50 qəpik arasında dəyişir, xurma 80 qəpik. Görünən bu idi ki, bazarda bayramla bağlı qiymətlərdə nə inmə, nə də ki artım var. Hətta Lənkəranlı Nəcibə nənə də 10 ədəd limonu 1 manata satır. Bizim bu bazar var, Talış bazarına bax gör, get gör, məndəlin bu vaxtı gör neçəyədir. 1 manata, 80 qəpiyə, 60 qəpiyə, 70 qəpiyə. Siz limonları neçəyə verirsiniz? Mən onu 1 manata. Bayram günlərində ən çox bişirilən yeməklərdən biri də plovdur ki, təbii ki, plovu da aşqarasız təsəvvür etmək mümkün deyil. Aşqara üçün istifadə olunan quru meyvələrin bazarda qiymətləri də müxtəlifdir. Məsələn, siz görürsünüz ki, burada müxtəlif qiymətə kişmiş növləri var. 6 manat, 7 manat və 8 manata. Bayram axşamı çoxunun evində hinduşka əti mütləq olur. Hinduşkanı hətta bir növ yeni ilin atributu kimi də qeyd etsək, yanlış olmaz. Qazlar var, kilo ilə var, kilosunu 9 manata verir təmiz ətin, təmizlənəndən sonra. Belə kənd xoruzları var, 14-15 manatdır. Sonra ördəklərimiz var, 9 manat. Hinduşkalar yaşına görə, səkinə görə qiymətlər dəyişir. Kilosu 11 manatdan 14 manata qədər qiymətlər dəyişir. Sonra belə kənd sorpaları var, 6 manat, 7 manat. Belə serebristlər var, 5 manata. Belənsi var 6 manata. Yəni hər qiymətə olur.